Parlamentlerarası İttifaqın 148-ci Assambleyası bir neçə dəqiqə öncə öz işinə artıq start verdi. Gördüyünüz kimi, öncəliklə bildirmək istəyirəm ki, Parlamentlerarası İttifaq və ya qısaca desək IPU ölkə parlamentlerini bir araya gətirən global təşkilatdır. IPU 130 il əvvəl parlamentlerarasında əməkdaşlıq və diyaloğu təşviq edən dünyanın ilk çoxtərəfli siyasi təşkilatı kimi təsis edilir. Bugün isə bu iclasda IPU dünyanın 180 parlamenti və 15 regional parlament orqanından ibarətdir. Bu qurum demokratiyanı təşviq edir və parlamentlerin daha güclü, gender baxımından balanslaşdırılmış və daha innovativ institutlara çevrilməsinə yardımcı olur və kömək edir. İclasın bu dəfəki gündəliyində bugün müzakirə olunan prioritet məsələlərə diqqət yetirdiyi də deyə bilərəm ki, dünyanın dörd bir tərəfindən yüzlərlə parlamentari, parlament diplomatiyası, sülh və anlaşma üçün körpülərin qurulması mövzusunu müzakirə etmək məqsədilə Assambleyaya bugünkü iclasa qatılıb. Bu dəfəki iclasın məhz bu mövzuda keçilməsi də yəqin ki, təsadüfi deyil, çünki məlumata göre, Stockholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutu məlumatına göre, təkcə 2023-cü il ərzində 56 ölkədə silahlı münaqişə yaşanır. Parlamentlerarası İttifaqın tərkibində olan müxtəlif komitələr isə bugün xüsusilə Rusiya-Ukrayna müharibəsi, həmçinin Qəzza zolağındakı vəziyyətin normallaşdırılması istiqamətində öz tövbələrini verməyə çalışacaq və sülhə doğru addımlar atmağa yardımcı olacaq. Eyni zamanda qeyd etmək yerinə düşər ki, IPU-nun baş katibi Martin Chungkong'un Cənubi Qafqaza son səfərindən sonra Parlamentlerarası İttifaqın təşəbbüsü və təşkilatçılığı ilə Ermənistan və Azərbaycan parlamentlerinin parlament sədrlərinin arasında görüş planlaşdırılmışdı. Bu görüş bir neçə gün öncə konstruktiv şəkildə baş tutdu. Sahibə Qafarova və Alen Simanyan parlamentler səviyyəsində diyaloğu davam etdirməyə dair razılıq əldə etdilər. Biz bu barədə öncəki efirlərdə izləyicilərə ətraflı məlumat vermişdik. Onu da bildirmək istəyirəm ki, IPU diplomatik səviyyədə də əlaqələrin genişlənməsində də maraqlıdır. Elə bu məqsədlə Martın 22-sində xatırlatmaq istəyirəm, parlamentlər arası ittifak Qla qoşulma mərəkatı parlament şəbəkəsi arasında anlaşma memorandumu imzalandı və bu memorandum bu iki qurum arasında əlaqələrin genişlənməsinə parlament diplomatiyası çərçivəsində ümumi maraq kəsb edən məsələlər üzrə qarşılıqlı əməkdaşlığın inkişafına imkan yaradacaq və bu istiqamətdə əlaqələr daha da artacaq. Hazırda isə parlamentlerarası ittifaqın 148-ci assambleyası işini davam etdirir. Bir neçə dəqiqə öncə iclasda Azərbaycan parlamentinin sədri sahibə Qafarova çıxış etdi. Spiker öncəliklə Azərbaycan və Ermənistan parlament sədrlərinin görüşünü təşkil etdiyinə görə parlamentlerarası ittifaqın rəhbərliyinə xüsusi təşəkkürünü bildirdi və qeyd etdi ki, hazırda Azərbaycanla Ermənistan heç vaxt olmadığı qədər sülhə yaxındılar. O cümlədən spiker dünyadakı iqlim dəyişikliyi probleminə diqqət çəkdi. Milli Məclisin sədri bildirdi ki, ötən ilin sonunda beynəlxalq ictimaiyyət COP29-un keçirilməsi üçün yekdiliklə Azərbaycanı seçdi. Spiker vurguladı ki, Azərbaycan dünyanın tanınmış multikulturalizm mərkəzlərindən biridir və qlobal şimalla qlobal canıb arasında körpülərin yaradılmasında mühüm rol oynayır. Və Azərbaycan hazırda COP29 iqlim danışıqlarında nəzərə çarpacaq irəliləyiş əldə etmək və hər tərəfli danışıqlara kömək etmək üçün ideal mövqedə yerləşir. Biz isə öz növbəmizdə iclası izləməkdə davam edirik və daha ətraflı məlumatları növbəti efirlərdə izləyicilərimizə çatdırmağa davam edəcəyik.